simvoluysa, Alma da Qubanın simvoludur. Elə Qubadan söz düşmüşkən, burada bağbanlar kütləvi alma yığılmasına başlayıblar. Məhsul boldu, həm də keyfiyyətli. Qubanın almasınasa hər zaman tələbat var. Buna baxmayaraq bəzi fermerlər satışı dayandırıblar. Bazarı möviyə çıxarmırlar. Bəs səbəb nədir? Reportajımız var. havalar əlverişli keçdiyindən Qubanın alma bağlarında meyvə boldu. Fermerlər neçə ay çəkildən zəhmətin bəhrəsindən razıdlar, amma bazardakı qiymətlər onları məyüs edib. Çünki bu mövsüm ağaclara aqrotexniki qulluq onlara baha-başa gəlib. Gübrə və pestisidlərin qiyməti demək olar ki, bir-bir artıb. Məhsulun qiyməti isə əksinə, ötən il kiloqramı 70-80 qəpiyə satılan alma indi 50 qəpiyə olub. Qap bu Almanın insaflı yaxşı şeydir. Də biz onu əgər yetişdirib hala salmışıq, buraya gətirmək yoxsansa, bunu suyı, bunu dərmanı, bunu ağac gibi, bunu bəllənməsi, bunu bir belə işlərin qarşısında biz bunu manatdan aşağı bunu versək, biz demək olar ki, heç nə ziyan içində olacaq. Hazırda xarici bazarda da almaya tələbat bir o qədər də çox deyil. Toplanan meyvənin az bir hissəsi ixrac olunur. Yerli bazarda almanın qiymətinin aşağı olmasının əsas səbəblərindən biri də budur. Belə vəziyyətdə fermerlərin çoxu qiymətlər yüksələninə qədər meyvəni soyuducu anbarlarda saxlamağa üstünlük verirlər. Hal-hazırda bütün meyvələr çəkilənir. Sağlam meyvələr e, bir yığılır gözəl şərəhli vurulur saxlama kameralarına keyfiyyətli məhsuldan gəlir əlbəttə ki təsvir. Qış mövsümündə də hansı bazara tələbat olduğu da bizim də ən çox çıxış eləyə bildiyimiz bazarlar təbii ki Rusiya bazarıdır. Ondan sonra müəyyən qismində Qazaxstan bazarlarına çıxa bilir. Fərqi yoxdur, ya satışa çıxarılsın ya da soyuducu anbarda saxlanılsın. Hər iki halda taraya ehtiyac var. Bağlardakı qovuq meyvə tarasına da tələbatı artırıb. Yaxşı ki, tarasarıdan çətinlik yoxdur. Təvəbbat yerli istehsal hesabına ödənilir, həm də tullantılardan. Əvvəllər bu yeşik yox idi. Demək olar ki, sərf taxta eşidən istifadə olunurdu. O da bizim meşələyimizin qırılmasına, təbiətimizin körlanmasına bir havazada səbəbkar olurdu. Hal-hazırda isə bu belə deyək də bu tullantıların yığılmasından hazır olan bir şeydir. Bu həm təbiətə bir havazada bu, bu tərəfdən də xeyir olan bir şeydir. Çadır. Hazırda Qubada 13500 hektar alma bağ var ki, bunun da 11000 hektara yaxını intensiv və super intensivdir. Bu mövsüm bağlardan 130 min tondan artıq məhsul toplanacağı proqnozlaşdırılır. Qalır bu qədər meyvəni münasib qiymətə satmaq. Elnur Teymurov, Elçin Qurbanov, Rüya Qarağlı, Az TV xəbər.